ötən gün akşam saatlerinden şimal rayonlarında hava şəraiti kəskin dəyişib və qar yağmağa başlayıb. Eyni zamanda bu qar mövsümün ilk qarı hesab olunur. Belə ki, şəhər mərkəzlərinə indiyə qədər qar yağmamışdı və təbii ki, bu səbəbdən də qeyd etdiyim kimi yağan bu qar ilk qar hesab olunur. Ən çox qar Qubanın Xınalıq kəndinə yağıb, burada qarın qalınlığı 12 santimetr təşkil edir. Bundan başqa Qırız, Buduq, Rüt kəndlərində 8 santimetr qar müşahidə edilməkdədir. Həmçinin Qubanın şəhər mərkəzində qalın qarınlığı 3 santimetr, elə Qusarda da eyni rəqəm müşahidə edilməkdədir. Bundan başqa əvvəlki günlərlə müqayisədə havanın temperaturu təxminən 8-10 dərəcəyə qədər aşağı inib. Belə ki, hazırda dağlıq ərazilərdən olan Qırız kəndində şaxtalı hava, ən çox şaxtalı hava hökm sürür. Burada 10 dərəcəyə qədər şaxta müşahidə edilməkdədir. Yağan qar nəticəsində yollarda müəyyən buzlaşma yaranıb və nəticədə avtomobillərin hərəkətində çətinliklər müşahidə olunub. Hazırda şəhərlər arası, yəni Quba-Xaçmaz, Quba-Qusar yolunda hər hansı bir çətinlik müşahidə edilmir. Amma Ucqar dağ kəndlərinə gedən, xüsusən də Quba-Xınalıq yolunun 32-38-ci kilometrlərində buzlaşma nəticəsində müəyyən çətinliklər müşahidə edilməkdədir və həmin çətinliklərin də aradan qaldırılması üçün əraziyə Quba 5 saylı yol istismar idarəsinin canlı qüvvəsi və texnikası cəlb olunub və hazırda yolda avtomobillərin rahat hərəkətini təmin etməkdən ötürü tədbirlər görülməkdədir. Eyni zamanda həm şəhər daxili, həm də kəndlərə gedən yollara qum və duz qarışığı da səpilib ki, avtomobillər rahat şəkildə hərəkət edə bilsinlər. Bizdən hələlik bu qədər. Siz isə ən son xəbərlərdən daima agah olmaq istəyirsinizsə, Realda qalın.